Lənkəranın Ucqardağ kəndi olan Gərgiranda 264 yerlik yeni məktəb binasının açılışı olub. Məktəbin tikintisinə ölkə başçısının 2018-ci ildə imzaladığı sərəncama əsasən 2019-cu ilin iyul ayında başlanılıb. Təhsil ocağında hazırda 210 şagird oxuyur. Burada fizika, kimya, biologiya, informatika kabinetləri, akt və idman zalı, müvafiq avadanlıqlarla təchiz olunmuş sinif otaqları fəaliyyət göstərir. 2003-cü ildən bəri Lənkəranda ümumilikdə 50-ədək məktəb üçün yeni binalar tikilib, təmir-bərpa işləri aparılıb. Yeni məktəb binası ilə tanışlıqdan sonra kənddə yaşayan şəhid ailələri, müharibə iştirakçıları və qazilərlə görüş keçirilib, onların sosial problemləri dinlənilib. Bugün biz sevinirik ki, bizim kəndimiz tarixində ən əlamətli bir günün keçirik, yaşayırıq. Bizim kəndimizdə 4 mərtəbəli bir müasir tələblərə cavab verən məktəbin açılışında biz iştirak edirik. Buna görə biz birinci növbədə Cənab Prezident İlham Əliyev cənablarına öz dərin təşəkkürümüzü bildiririk bütün kənd sakinləri adından. Mənim nəvələrim hal-hazırda bu məktəbdə oxuyacaq inşallah. Bütün kənd sakinləri sevinir ki, Prezidentimiz belə bir dağ şəraitində günün tələblərinə cavab verən müasir tipli məktəb inşa etdirilmiş. Biz Gəgiranlılar öz səmimi təşəkkürümüzü bildiririk.